Bakıda bizim doğma Bakıdan 180 kilometr aralda yerleşen, dünyanın ən şirin və ən dadlı qarpızlarını yetişdirən Sabirabad. Zəhmətkeş və qonaqpərvər Sabirabadlılar bu dəfə bizim qəhrəmanları, Şəmi və Şöşünü qarşılamağa məcbur oldular. Azərbaycana qarış-qarış gəzib söhbətlər həll edən, özləri kasıb olmalarına baxmayaraq, hər zaman kasıblara əl tutan xala oğlular, köhnə dostları Röyaya kömək etmək məqsədi ilə görün hansı variantı əl attılar. İçmə, min dəfə demişəm ki, ay Röyə, o araqlardan içmə. Ay, ona denən ki, mən oca bir il daraq içim. Ay, yaxşı dənə, o içmə. O kalmasaları yemə, vaxtı geçmiş kalmasın. Ne olsun ucuzdur? Ne yemişsən? Qarpız satana, kim satma? Qarpızı çağırmışam, mən onu tapmalıyam. Qarpızdan zəhərlənmişsən sən? Nəyinə gedin? Sabirabada getmək lazım. Sabirabada gedək, biz sən deyilən bizə küsur, biz küsur. Sabirabada getmək lazımdır. Ha, problem deyil, sən rahat ol, sən qoca deyirəm. Sən hardan almışsan o qarpızı? Dostlar, uşaqlar dedi ki, ay, gəl gedib bir yerdə yemişək, bir ayonların birinə... Qarpız yiyin zəhərim. Sabirabadda qarpız yeri dönməz. Ha. Həstəlindir, yemə, ay, çoşu. Mən qarpızı qalacaqım. Ay, can. Dedim ki, saxla, burada qarpız al. Elə orada kəstirdim, orada yemişəm, bir də bugündəyəm. Ölümcü dalda məni gətiriblər. O qarpız satanı. Tapın, onu tap, ne işittin? Bütün qarpızları yedizdirəsin. Ona, qazeli ona yedizdirəcəyim, o şöşü şəxsən. Onu mən Sabirabaddan bagajda şəxsən başını keçal dıxdırıb bu kabinətə gətirməsəm, bu üzümə yox, bu üzümə tükürərsən. Gəlir səndən üzüm, yox, indi yox. Palatalım. Narahat ol, Meroya, sən narahat ol. Şöşü, gedir, götür her şeyi həll elə, telefon, maşın zat, her şeyi. Ay, sağ ol. Her şeyi götür özüm şəxsən. Narahat ol, Ay Allah gör kimə inanıram mən. Sənə milyon dəfə demişəm ki, uzaq yol çıxanda benzin vur. Polnu bak vur, sən bilirsən polnu bak nədir? Yəni, tüköv bak! Hələ buradan buraya 2 saatlik yol 6 saatə gəlmiş, yiyə biz, hə? Hər 5 dəqiqdən bir benzin vurmuşsan sən, düzə məni benzin vur da bu.
Niye gele bir tane taksi tapak gidip içe benzi kalonka ya? Sen kalavulun diye yakış tanımırsan ha Şemi. Bagajda kalavul için tır zafas benzin götürsün. Şaşı, senin böyle şeylerini severim ben. Şemi sever sen böyle şeylerini. Gel hadi. Aç görelim lan. Be. Bu bir insan nerede? Bu ne de ha? Bunu götürdüm gece korkutmak için. Tut. Sen nesi yaşın bana? Bu ne de götürmüşsün? Bunu götürdüm dedim indi uzak yol çıkıyor. Balık tutmaya gidiyor. Uduçkaları götürmüşsen de yakin ki. Yok, uduçka götürdüm. Gizli beni balığın eline tutacaktınız. Ne çoluk çileşmiyor. Hadi bir başı kara koş. Benim mi işkam? Ben de derim ya bu gece niye evlenmez? Git git gece vakti. Bir kuruş kuyla. Benzini verin sen benzini verin. Şokunu yengirsen götürmüşsün. Yolun ortasında gazın dibine çıkmıyorsan tanınmış adamsın. Dedim ki bak bak bak. Senin neçe yaşın var axı? Bak bu ayrı mesele. Bu nedir? Rayona gelirsen ay kişi bu nedir getirirsen özünle? Dedim yolda ağzı veriyende tuzak kuşkamak. Benzini çıkartsan telesirik. Diyorum bana benzini kapıram bana karışıktı. Bunu da tut. Benzini ver bana benzini ver köke. Ahır ki çıktı. Diyorum. Geçedi. Temiz 93'tü. Davay vur. Sabine bak, Sabine bak. Canım ciğerim benim. Sabine bak, Sabine bak. Doğma diyarım benim. Sabine bak, Sabine bak. Canım ciğerim benim. Ne durur bak? Ne işe versin lan? Yok kıymet hala danışmıyor. Hala kıymet danışmıyor. Sana kurban ol. Kıymet çekme. Kıymet atayım ben. Tane kısmet sen de özün. Özün. Hasım bir eşek mi? Sat. Seç. Kıymetini değil sorma. Değil mi lan? Kıymet soruşma. Özün. Seç. Özün seç. Babanı götürdüm babanı. Gel yavrum gel. Ben burada ele bele pula göre diyen buram he. Benim marahım başka diye başka. Hayata başka cür bak. Sözü kısalmaya yola sal. Bu dene ben sana başka cür bak. Bunu işte atam. Göt üstü git. Yok. Azap göt üstü. Yok. Ben... Parktan üreyim parktan beni. Seç özür dilerim. Kallı. Ana sen ikram da ölse. Yok. İlham. İkramsa. İlham. Düşünden tanıdım onu. İkram da ölse kızıl dışı kram. Gel İlham git. Gel İkram git. Salam meleğim. Çetler. Çetler. Neçiye söhbəti eləmə. Mən də uduşdu, uduşsuz. Cəmaat nələr odur? Maşın. Bir dənə qarpız babur nə çıxır içindən? Nə? Jurnal. Nə jurnalı? Tərbiyəsiz qız şəkili. Otur evdə. Qarpız yeri səni üçün bax. Qırığı. Seç, özün seç. Seç də bir dənə. Yürü bəcə. Seç. Bir dənə seç. Əlimi uzat. Yaxşı uduşdu qarpız. Əlimi uzat. Ver də bir dənə qarpız. Seç ver özün. Özün evdə kəsərsən. Jurnal çıxdı mənə xəbər elə. Gəl, gəl. Uduşdu, uduşsuz. Salam aleyküm. Şirin karpuz satan sensen. Şirin karpuz satan elbette bana. Karpuzu demir, adın Şirin değil senin. Şirin de abi, Şirin benimle. Bal, gül. Onda düz gelmiş iş. Düz adı gelin sen... böyle değil, hiç sana aşma. Gelin üstüne bir tane ayala kırgın karpuz ver. Bir dakika diyen göre ya. Ayala kırgın karpuz. Ne, gidek yiyeyiz, zehirlerine öleyiz biz. Ya, ya. Camatı zehirlediğin, öldürdüğün azdı öyle gelip bizi bize ısırmak istiyorsan bu karpuzlar. Her şey olabilmez. Siz ne danışıyorsunuz? Gel benim karpuzu atam. Hoşuma gelmez. Ne işsiz? Kartın kartı. Senden karpuz isteyen olur, sen bir de karpuz at. Bir de gidiyorum, tamam. Gel işte bir tane karpuz verim. Kırgın. Bana ağlı var içi, karalı var. Ağ çıktı atan. Getir kartı. Artistiye koyma özüne. Zahmatı vurup öldürür orada. Ömrü boyu öyle şey olamaz. Hiç bak Şirin'in karpuzundan zehirlenen olmuyor be. Belki size bir tane maraklı karpuz vereyim. Ne karpuz? Tumsuz. Tumsuz. Tumu yok. Gizden başın karapıza. Tumsuz karpuz. Yok da ki bunun tumu yoktu. Ne tabi yoktu? Yoktu da. Bunlar kırmızı kitaba düşü be. Kırmızı kitap. Ne danışıyor? Bilirsen kimler yiyip bu karpuzda? Kimler? Bütün dünya şöhretli, müğenni, aktör. Bu şey var ya Murat Boz. Boz da Boz. Geldi bir gün daha başıya. Başına sabır abadan. Geldi karpuz aldı getirdi ve karpuzu kesip başı üstü. Boz sıkıp. Bundan sonra adını koyun Boz. Murat Boz. İbrahim tatlı ses. Eşitim sende. İbrahim tatlı sesi niye vurdular? Niye gülerler? Niye vurdular? Ben ne bileyim neye gülerler? Şaşır. Sen de bir de gülerler. Şaşır. Sen cüz danışma burada. Bu karpuzları birbirini başına çırpacağım. Şaşır. Bu karpuzlar kalmıyor. Eşitirsen.
Sen zehremsen yoksa yok. Konkret deneyen görüm. Sen zehremsen işimiz bir de bu. Şirinde ömrü boyu ödeş olamam ben. Ömrü boyu. Atlanıp düşmeye burada ya. Konkret olarak söz de bize. Şaşır. Eleme. Eleme onlar uduştudu. Uduştudu eleme. Ne der ha? Eleme eleme. Gel size uduştu karpuz. Ay bizi dolam sen ne sen? Ev udan kim? Başın udan kim? Kırgın. Benim uduştu karpuz. Uduştu karpuz olur ha. Bu ne der ha şey? Adam gelir, adam gel, kes bunu. Gel, gel kardeşim, gel. Tamam beleşim. Tamam. Kardeşim bana bir tane şirin uduştu karpuz ver. Şirin uduştu. Ben. Bu yale çımıdı mı bana? Hadi madde neresiniz siz bizle? Göründü şirin neydi? Gözlemiyor. Yok, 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 gözlemiyor. Be, be. Telefon, iPhone. Ne ya bu? Yakışı be. Bakın hele lan. Ne doğrusu be. Seni tebrik et. Telefon, iPhone. Tamam. Git otur evde özünsün. Facebook, Instagram. Otur kız tut. Ha? Kırgın. Tebrik ederim atam. Gel. Tamam. Testsiz gel. Gel ha. Karpuza gel. Ha, ha, ne için abi karpuz? Gel beni. Toplu karpuz verin. Toplu karpuz. Ha, git deniz kırağına. Futbol, hockey, voleybol. Ağda çeşiyin. Toplu karpuz. Anı benim kısa kılın. Kesme aç diyen görüm toplu karpuz değil ya bizim telefonlu karpuzdan zaten kes şöyle. Kesme atam kesme. Be yakışı görmedin he iPhone uttu ciddi. Kes ha o karpuzu kes. Ben bir lira bana sen kesme kılın çıkacak. Bir lira. Sen uduştu karpuzlardan davay. Bir düşün bunlar. Susun atam. Kara özsüz. Köşe. Salam meleçim. Salam salam kardeşim. Sağ ol kardeşim. Salam meleçim. Salam meleçim. Ben buradan karpuzu aldım. Ha. Sinan düştü maşın çıktı. Maşın oldu mu sen? Değil gel ay can ay can. Kardeş maşın. Gülme özleri. Yok. Ben de bakarsan. At. Ay can ay can. Bana maşın. Senin talihin kısmetindir. Gel bir daha mahlum koyayım sana için. Ay can ay. Yandır odanı. Gel bir yedi oraya. Gel. Semin gözyaş. Ağla. Ağla. Ağla maşın. Ağla. Ürəyimə damım, nəsə var damım ürəyimə. Ay kişi, kəs bunu. Bunu kəs. Bunu kəs. Bəli, çox kişi bilir. Bu kişi bilir nə deyir, kəs bunu. Kəsim də. Eşidirsən? Bilir ki, burada ev var. Kəs, kəs. Qardaşlar, bəli çox bu qarpızı kəsin. Hə, sən deyəndə qarpız, kəs o qarpızı kəs deyirəm. Əllən qonla danışma elə ha. Şun yox. Sənin qulağının dibindən bir dənə zox buldadacam. Deyirəm o qarpızı kəs, nəsə onu kəs. Sənə görə, kəs kəs. Deyir kəs, kəs. Kəs, kəs, kəs. Alın mənim. Ya 10.000 manat verimsə bu karpuzu kəsməyəm. Şu, ay, orada nəsə var. Kəs onu. Tutmuşuq səni. Ay kişi, ay istəyir 20.000 verə kəs bunu. Şaşı. Deyirəm bunu kəs. O sənə demişdim ha yuxumda kürün qırağında ev görmüşəm ha villa. O odur. Bax evdir. Bax bu ev kəs bunu. İçində açar. Kəs onu. Kəs onu. Qoy. Kəs onu. Damı bəy ürəyimə damı. Bu karpuzu da qoy. Ya Allah getdi. Hə. Açar. Açar. Nəsə ev iyi gəlir, qarpızdan ev iyi gəlir nəsə, villa iyi gəlir. Kəsdiniz? O nədə? Bu nədə? Bu nədə? Dedim, əgər qarpız boş çıxırsa, boş. Bir dənə 250 qramlıq qarpız uqdur. Alo. Gələ qardaşım. Kimi dolamamışam? Dolamamışam. Bir dənə deyəm, ev əldən getdi. Ev getdi. Başa salın. Səni bura qoyan kimdə onun yerini bilir. Mən satıcı adamam, mən xəstə adamam, kasıb adamam, mən nə bilirəm. Sən satıcısan, biz bilirsən satıcısan. Davay. Mən satıcıyam, mən qaracım, bədbaxt insan. Mən bura qoyanın yanına apar bizi. Mənim nə günahım? Otur aşağı. Qavrabat kimi yoxdur ayam Qarpuz bitirir fason fason Olmasa qarpuzu bircə sezon Nağarcuğa Nağarcuğa, nağarcuğa Uytta da var, nağarcuğa Nağarcuğa, nağarcuğa Uytta da var, nağarcuğa Bu kapıda, bu kapıda. Bir dene çıkma, tek çıkma. Vurma, şaşır! Şaşır!
gələn müdürümüzü də burada. Mən satsam. Əşəbi, gəl görüm bura. Ha, Əzəm, ha? Ha, sən burada nə edirsən? Qohumlar, qohumlar əzizlər. Mah, çal, ha, sən də özün. Çal. Xoş olsun, gəl. Mah, sağ ol, bizim, gəl. Sağ ol. İtiyi də verir. Əzəm, nə var, nə yox? Eşdirsən, Əzəm. Çal, çal. Əslində, Şən müəllim o boyda yolu durub bura gəlmişdi. Yəni, biz başqa söhbətlə gəlmişdik, ha. Səni gördük, daha onu eləməliyik. Sənin qarpızından zəhərləniblər. Yəni ola bilsindir sənə bu gülməli gəlsin, ola bilsindir sənə bu. Nə qarpız arağından zəhərlənib ya, qarpız arağı. Yo, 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 yo. Qarpızından. Yəni sənin əkib becərdiyin, ondan sonra satdığın. Həncə zarafat eləyirsiniz. Hələ zarafat, hələ zarafat olmasın. Onda bura yapdıq. Çamaxat orada can verir. Sistemin altında uzanıbdır, zəhərlənibdir. Nə qarpızları görmüsüz heç? Ay elə söhbət ola bilməz dünyasında. Bu yerdə nə var? Ay qulaq ay kişi. Mənim qarpızlarımın elə səycanı yoxdur. Elə səycan. Ay mənim qarpızların forması dadı ölür. Gəlir o qarpızlardan alır, için yeyir, qabına atır. Özünə ondan paltar tikir. O nə oldu? Zəhərlənmədi. O cür insan, o cür məğəndə zəhərlənmədi. Mənim qarpızımdan sən yenə. Sözümü kəsmə. Mənim qarpızımdan bir nəfər vaxt zəhərlənib. O da Steve Jobs, rəhmətli. Kim? Steve Jobs yoxdur. Hədi bu iPhone-ları zətləri çıxarmış. O da alma ilə qatmışdı qarpızı, ona görə bir balaca zəhərlənmə vermişdi ona. O. Bir də Michael Jackson rəhmətə gəlir. O da sənin qarpızından zəhərlənib. Yox, o prosta rəhmətə gəlir. Dəxli var, sən ağzına gələn danışsan, burada, Sən eləmirsən, biz burada uşaq-uşaq oyunları üçün gəlmişsin. Allaha and olsun, bu kül qabını buradan belə atalım, təpən yarılalım. Sən nəyəm uşaq-uşaq sayısan, ha kişi? Ayət, söhbətləri yığırsın, ayət biz qohumuq, biz qohumuq. Sən qohum-qohumun yanına gələk ki, geliyor oturaq, yeyək, geliyor oturaq. Nə bilim, şənliyə niyə, nə qarar? Mən o boyda kitaya buradan qarpız göndərirəm. O boyda kitaya qarpızla təmin edirəm. Nə oldu? Bir dənə sevmişka göz orada ölmədi, zəhərlənmədi. Bir dəfə burada başda sinirlə gəlmədi. O kitaylara nə var, kişi? Kitay dəmir dümür yiyir, o taxta, maxta, qurbağa, ilan. Onlara nə var, onların qarpız heç nə. Sən onlarla bizim millətdə heç vaxt bir tutma, bu bir. İkincisi də, Əzəmət. Sənin qarpızından, biz burada vozluqa şey danışmırıq ki, biz deyirik ki, söhbət edirik de, deyirik ki, sənin qarpızından zəhərləniblər. Şəmin, bostanım özünüz görürsünüz ki, nə boyda sahə var da indi. O boyda sahədə qarpız bitdi, uca tam bitir, uca bilir ki, yetişib. Mənim degustatorlarım var. Gəlir o qarpızların dadına baxırlar. Qarpız, hə, yaxşıdır, əladırsa, ondan sonra çıxır satışa. Çağır, ay kişi. Hədi, hər kimdir, burada nə uzadırsınız, hə? Çağır, dana, çağır, uzadırsınız. Su atırıb gəlsin. Çağır, gəlsin, baxsın da bu zibirin dadına baxsın. Xəstəxanada da o... Dünən soyuq qarpız yeyib, angin olub, bir balaca boğaz ağrıyır, zəhərlənmə verir. İnşallah həkim deyir, bizdə ümid yoxdur, ümid yoxdur da indi sağal eləyək. Amma yenə də bir aya o çıxsın, gəlsin, oturaq hamımız bizə söhbət eləyək. Sən söhbəti fırladırsan, ha. Bəy, avtoritetski söhbət eləməyə gəlmiş, sən burada tetski söhbət eləyirsən. Sən Əzəmət ol, mən də Şəmi olum, bu da Şöşə olsun. Mənim qonaqlarım istəyir, oturaq yeyək, çək, nə bilim, xoş ol. Nə qarab, belə Sən burada tatlamayın, qarpızlar da tatlamayın. Bu başqa rastdır, hə? Ay kişi, neyini sən, hə? 40 dərəcəli istini günün altında bir pencəyi, qış pencəyi geyinib, nə durmusun burada? Ay, mən burada işləyirəm, nə? Burada işləyirəm. Nə işləyirsən? Bağbanam, nə? Burada işləyirəm. Beni bağban olur. Nətər olur, bağban, nətər olur, bağban belə olur, da bə? Nə qayırsan bütün günü belə? Belə durmuşam ki, bu quşları görsən, yuxarıda quşlara bax, o quşlar. O quşlar gəlir, o qarpızı dimdikləyir. Mən də burada durmuşam ki, güya adamam da, başa düşdün, başlarını anladırım ki, gəlmədim deyir. Sənin bu qarpızın var, sənin bu qarpızından cəhamat şəhərdə zəhərlənir. Cəhamat şəhərdə zəhərlənir. Hə, əlat da, qarpızlar satılır, gedib şəhərə zərə çatıb. Hə, cəhamat can verir. Hə, əlat can verir, əlat. Başın xarabdır. Kəmi, gəl sən bir dənə burada. Hə, Şəmi mənə. Hə, Şəmi sən ol. Nə deyir, bu sən? Sən gəl bir burada, sən də quşlar oradan baxır. Dur, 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 gör. Dur, burada quşlar baxır. Dur, əlini qaldır. Nə deyir, bu? Eşsən, eşsən, şöşür. Nə danışıyorsun? Saxlama, əlini qaldır, yuxarı qaldır. Quşlar yuxarıda baxır. Quşlar yuxarıda baxır. Eşsən mənim.
Bu karpuzlar ha, bu karpuzlar. Öyle böyle karpuz değil ha bu. Bu diyelim de bir dakika. Ha kaldı dene, elini kaldı dene. Ulan lan da böyle. Ela kuşlar bakın. Ay kişi. Ver o karpuzu bak. O karpuzu ver bana. Bak demeli. Bu karpuzlar ha. Ama elini kaldı dene, ye çok lan. Ha diyala dene he. He sakla. Ot görüm Şami. Demeli sakla görüm bu karpuzu. Demeli bu karpuzları. Bak böyle kaşık. Spirti götürürüm. Aha. Ne kadar? Spirti bunları kaşık. Ne kadar Şami? Ay bu. Bak görsen bak gördün. Ha, bu inan vurandan sonra bunu aparırız şerbet. Çabak bununla zehirlendi lan. Çabak bununla zehirlendi. Bak bu kaşete ayalat bunu. Öyle böyle karpuz söyle bu inan peynirli karpuz. Buna her gün vururum. Her sen şey... git sen. Senin başın harap. He ben gideceğim bak. Bunlar karpuzlar da ne tabi. Özün açırsan bunu. He. Bu niye böyle kuruyuz be? Su da vermir sen bura. E ne kuruyuz görmüş sen bunların hamsını her gün su. O boyda görmemsen su turbasını sen. Ha ne su turbası var burada. Ora bak sen ora bak. Görsen oğlu. Harap. Yukarı biraz yukarı bak. Aç sor. Şemil. O turbanı görsen oradan. He. Turba var ha orada. Ne turba? Aç sor. Ne turbası o sence? Gaz turbası. E ne gaz turbası görmüşsen kanalizasyon turbası. Patlayıp suyu zaten görmüşsen. Buradan su tekrar su alıp buranı. O kanalizasyon turbası buranı suluyoruz. Hem o peynir tane gübre. Ha, sen ne tanışırsan ha? Sen başın karasın. Zahmet oturup orada şehirde diyor ki Sabirabad karpuzu Sabirabad. Sen burada kanalizasyon suyuyla karpuz suluyorsun. Sen kim? Yok eşitsen beni. Burada bizde başka karpuzlar da var ha. Böyle pahalı karpuzlarımız var. VIP karpuzdur. Pahalı karpuz. Görsen böyle çaktırdım gün zaten tepesine. Ha. Ha bunlara o yekeş birislerden vururam. Bu palazaları buna vururam. Buna yekeş birislerden vururam. Suna verirsiniz bes buna. He buna şey görsen burada litrelik su alıyor. Bak bu sulardan öyle tökülü tepesine babayla. Bunu da oradan dolduran da kanalizasyondan dolduran. Tamam. Ben soruyorum. Görsen bu VIP karpuzlar. Ela bu karpuzlar. Bu dolu bir başı çattı. Biz de oturup bir saatte buna kulak asın. Hey felaket. Geçmişsin. Onu koy yere. Koy yere. Koy yere. Bunu dedim o vakit internet atılma geçsin. Bu bizim turbanın da temiz başka değil. Ama siz bu karpuzdan alın lan. Siz değil bu karpuzdan. O biraz daha karpuz almaya gelmemişiz biz buraya. He siz karpuz almışsınız. He sohbet elemeye gelmişim. Ben de değilim seherden. He çekilmiyorum. He çekilmeyen de şimdi yüzüm tökülüp kalıp burada. Bu da gelmemişim. Gel ondan dışarı. Cünzat tepene vuracak öleceksen. He çoğur mu? Dalından da gelmeyecek. He çaydı burada hem. Eşli olmur. Eşli olmur. Gel. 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 Oğlum sen. Allah. Eşli sen mi Şami? Sen dedim bunu gel. Baktığında azdırak internet al. Hadi sen sen. Sağda sağda sür sen. Sağda. Bu ne eskidi ay Şami? Öldü ya. Yoruldum he. Bunda ayrılığına bak. Hadi o maşına kondisyoner al. Ay şöşü. Ayak ay şeyden. Yalvarırım. Pul lazım diye pul vereyim. Bir tane kondisyoneri maşın aldı. Düzelteceğim lan ne oldu? Ne düzelteceğim öyle 2 yıldır değilsen ki düzelteceğim. Yeçatla da sığmır o bekan hadi yeça ondan koydum sığmır. Ondan koyma tüpoy ondan hiç adam şey koyar maşına. Kondisyoner değil mi? Kişi ben başka kondisyoneri diyorum. Kondisyoneri maşında oturmam sen diyen kimi? Ben istiyorum bu yeça olsun kvadratı çok olsun. Bu tuning eliyorum tuning. İstiyorsan mı? He. Bu ezemete zengin gelmek lazımdı ki maşinlik. Gel çık konkret söhbətimizi həll eləyə çıx get daha durub basa basa gəlmişik Bakıdan bura. Elə dana istidən öldüm. Çıxart zəngələ denən gə bura. Gəlsin ona mən başa salacağam bu əzəmətə ki. Bu cəmaatı zəhərləmək nə deməkdir? Bu nə də başım getdi. Bu nə şəkildə çəkdirib yenə ekrana qoymusan? Sən başın xarabdır, gicdir. Bax qarpızın şəklini nəyə qoymusan ekrana? Uşaqların şəkili qalmışdı orada gül kimi. İnstagrama qoy oradan getsin. Bir dənə uzanım belə. O elim ağrıyır. Bu nədir? Bu nədir? Bu. Əzəmət. Ne Dubai ha? Dubai nedir? Bir saat bundan evvel görüşmüş ya sen. Benim Şami'di. Şami. He. Hadi yakışı dene kurtar o öpmeyini. Bir telefonunu da öpüp. Ağzının suyu ucu kulağıma vurur. Reçel et telefonu. Ne kadar öpürsen sen beni. Bu. Eştirsen. Gel buraya söhbetimizi hallelik. Biz çıkart gidelim. Bizim vaktimiz yoktu. Başka söhbətlərimiz də var. Ciddi söhbətlər var. Qarpız söhbəti dör. Ölümdürüm söhbətidir. Mənim başım xarabdır. Dinin tez dursun. Şöşü də deyir ki, deyir yəni məni nervləndirməsin. Dursun gəlsin bura. Hardasan? Biz su qovşanda. Cavad kəndi. Cavad kəndi o deyir çayın o tərəfidir də. Çayın o tərəf. Davay. Nə ilə gəlirsən gələ biraz tez gəl söhbətimizi həll edək biz gedirik. Davay qadan ol. Ne de öyle o şirin diline salıp diyesen bizi yola verir. Öpürem seni sen oğulsan. Salır şirin diline öpürem kucaklayıram hay huy. Bir de görsen ki so, başına Allah da öz işini gördü. Davere ne de? Davere yani itibardan itibar. Bu ne miyim bunlar eliyle orada? Ben deysen Dubai'dayım ben deysen ne bileyim. Şeyhle oturmuşum burada ne bileyim. Vururuk yiyerek için. Gel dene gel tez o. Bu ne gelmek de? Bunun katerine zatlanıp. Ne yapacağız?
Bu dəqiqə şeyx bir sıfır atmışdı Dubayda. Hədi, hə. Burjələrin qabağında o restoran var orada. Balıqlar belə belə. Nə deyir bu? Dedim Əzəmət. Şeyx gözləyəcək. Mən başqa şey. Hə, ay kişi, ay Şəmi şöşü deyə qıraq, qıraq adam deyir, ha kimə gəlirsən? Kimə gəldi elə uşaqlıqdan da yalan danışırdın ha sən. Şöşü bu boydadır, yanındadır belə. Qazırdır orada tutacaq. Oralarda şey. O Şəminin balaca oğlu idi. Mən səndən iki sinif yuxarı oxumuşam. Hə, düzdür. Ay, bu şöşü deyirəm. Ay. Yaşın. Hə, bütün su elədin, nə olur? Bütün sabrabada ələh-vələh eləmişik. Bütün haqqı hesablar gəlir çıxır sənin üstünə. Bax, bağbanından tutmuş, degustatorundan tutmuş, nə bilim, taksi şoföründən tutmuş. Hamısına kimi deyir ki, bizdikdir. Bizdikdir. Get Əzəmətlə söhbətini həll elə. Ona görə də Əzəmət qarpızından zəhərləniblər. Qaqa, cavab verməlisən. Su. Ay, taxıb o qırqızılları zatları taxmaqla deyir, insan gərək insanlığı olsun. Sifət elə, biz baxanda gözünün içindən görürük ki, səndə yalan var. Yəni qohumza burada uje ilə söhbətdi, adam həyatı burada həll olur. Şəmbəldən Bakıdan durub gəlib bura. Sən canım dən qulaq. Qohum gələr adamla deyir ki, gedək oturaq yeyib çəkək, gedək oturaq nə bilmə. Yaxşı günə gedək. Bütün gün yeyib çəkməklər sən də. O zəhərlənir. Bilirsən nə var? Zəhərlənib. Nədən zəhərlənib? Qarpızdan zəhərlənib. Gəl qarpızı ver məhkəməyə. Buyur. Gəl qarpızı məhkəməyə ver. Əsas başı xarab deyə qarpız. Qarpızı da məhkəməyə vermək olar. Hə, mən qarpız əymişəm. Mən qarpız öyrəm ki, düzdür, məndən zəhərlənib yox qarpızdan. Bir adam gedir oğul əkir. Düzdür? Bu oğul böyüyür, gedir sabah cinayət eləyir, nəsə eləyir, nəsə oğuruyur. Gəlib atanı tuturlar, əkəni tuturlar. Yox. Düzdür? Mən də qarpız döyürəm ki, qarpızdan zəhərlənib. Get qarpızı vermək. Ay bu qarpız da sən əkmisən də bu. Ay mən əkmişəm, mən məni tutmayacaqsan. Məndə zəhərlənib o, nədir? Ay bu çapalaq qulağın dibindən qoyacaq. Bir sənə bir dəqiqə, bir dəqiqə sakit. Demirsən qarpızdan? O qarpızı kəs bu dəqiqə ürəyin istəyən qarpızı mən yeyim. Kəs onu mən yeyirəm. Bu çəp. O zəhərli olan. Kəs bunu mən yeyirəm. Bostanın qarpısı. Kəs, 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 kəs. Bu saat bunu mən. Kəs. Buradan belə kəsəcəyəm. Xırçırtısını eşitsən onu. O xırçı ondan zəhərli. Sən əkən qarpızdandır. Bax mən sənə deyirəm ha. Şöşü, kəs ver. Əzəmət. Bizim gözümüzün qabağında yə, mən də telefona çəkim. Kəs onu mən yeyəcəm. Zəhərlənəm. Bax. Yoldaşa da göstərim ki, bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Ay, Şəmi. Gə. Bəlkə lazım deyil. Bax. Bax, bu o qarpız, bu da bu qarpız. Bax, mən Əzəmət, bu əkdiyim qarpızı özüm yeyirəm. Hər bir oğla burada da iki dənə şahid var. Bundan heç kim zəhərlənə bilməz. Yaxşı, demək bunu qələmə. Şey də desin, denən ki, öz arzumla yeyirəm, denən. Bax, özüm. Şəxsən, sizə sübut eləmək üçün Əzəmətin qarpızları zəhərlənə bilməz, mən bu qarpızı yeyirəm. Ye, dana ye. Hədi, ye, dana. Bal. Ye, dana. Bal, de. Ala, bax. Yer, bax, bax, yer. Buranın heç kim zəhərlənə bilməz. Əməlli boşdur yeri bu qarpızı. Bax. Gedək, eşdirsənmi? Yəndi, bax, sənə görə boş-boş söhbətlərə görə mən gəlmişəm bura. Niyə mənə görə boş-boş? O boyda yolu durub bura basa-basa gəlmişəm ki, Şəmi gedir qarpız söhbət eləməyə. Kimsə zəhərlənib nə qayrı. Adam həyatıdır da, indi bizə deyirlər həll eləyir. Görmürsən, yer gül kimi heç zat olmur. Qəşək də qarpızdır. Hə. Bu əməlli boşdur. Əzəmət. O Əzəmət. Ay Əzəmət. Dedim zəhərlənib. Kimdən qarpızdır bu? Heç bir... Ay ölür ay bu. Zərrəmək olan. Ay Əzəmət, ay nə oldu sən, yemə, ay nə oldu sən? Əzəmət. Ay. Pülsünə bak, ay pülsünə bak. Ay şaşı. Ay pülüs harcadır. Ay nə oldu ay? Bu beni sürür. Ay pülüsü vurmur Hüceyi. Ay gözlerine bak. Ay Əzəmət, nə oldu? Ay Əzəmət. Ay Əzəmət. Ay kızım vaxtı yıkan. Şaşı. Pülüsü alın mısın? Gel. Bak şükür. Çəksin Şəmi müəllim zəhməti Yığsın qohumları, qardaşları, cavanları, qocaları, taytuşları Görüşək hamımız bir məkanda Ya evdə, ya işdə, ya da dükanda ATV-yə baxın, biz gəlirik yenə qarşılayın Gülə gülə Biz Mr. Şəmi, diri diri go, give me a hit Lamba latska, dumba latska, rakada pakada tinga latska Hey, so bad